Saat 5:41-də məlumat bizə daxil olub yanğın haqqında. Dərhal hadisə yerinə cədvəl əsasında qüvvə vasitələr göndərilib. İlkin çatan bölmə məlumat daxil olan andan 4 dəqiqə sonra hadisə yerinə çatıb və yüksək çağırış elan edib. 2 saylı çağırır. Ondan sonra 10 dəqiqə keçmiş yanğının müxtəlif istiqamətlərə yayılmasını nəzərə alaraq çağırış nömrə 3 elan edilib. Artıq yanğının baş verməsindən 5 saat vaxt keçib, saat indi 11-i göstərir. Bu qədər vaxt ərzində yanğın məhdudlaşdırılsa da ancaq söndürülmüyüb və yanğının şiddətli şəkildə davam etməsi səbəblərindən biri də hava şəraitinin küləkli keçməsidir. Məhz bu baxımdan artıq Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə xidmətinin həm texnikası sayı 25-ə, canlı qüvvəsinin sayı isə 100-dən çox olmaqla artırılıb. Artıq saat 12-dir, 6 saatdan çoxdur. Bu yanğın hələ də davam edir. Ancaq Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən yanğın məhdudlaşdırılıb. Son söndürülmə işləri həyata keçirilir. Ətrafda xeyli sayda tüstü olduğu üçün yanğından mühafizə xidmətinin əməkdaşları yanğını söndürməkdə çətinlik çəkirlər. Yüksək çağırışla yanğına cəlb olunmuşuq. Yanğın harada varsa biz də oradayıq. Çağırış üzrə hadisə yerinə cəlb olmuşuq. Canla başına öz vəzifəmizi icra edirik. Saatımız 1-i göstərir və hazırda 7 saatlıq bir vaxt keçib. Bu müddət ərzində yanğın tamamilə söndürülüb, soyudulma işləri həyata keçirilir. Hazırda isə ərazidə 20 texnika, 100-ə yaxın canlı heyət var. Hadisə yerində söhbət etdiyimiz sahibkarlar külli miqdarda maddi zərərə uğradıqlarını dedilər. O da məlum oldu ki, sığorta məsələsi burada da sahibkarların yadına məhz indi düşdü. Yox, yox idi sığorta. Hər şey yanıb, hər şeyimiz, varımız, dövlətimiz buraydı. Hamısı da gedib. Hər şey də getdi. Məhv oldu, getdi. Bir saatin içində. Bəli. Sizə nə qədər çəkdi? 140-150 min civarında. Hadisə vaxtı, bəs necə gəldiniz xəbər? Buradaydım hadisə vaxtı, bəli. Heç qapını aça bilmədik. Qapı bağlı qaldı. O qədər alov güclü idi, isti idi, tüstü idi. Heç açılmadı qapıda, yanımı getdi hər şey. Biz bura gələnə yaxın, o anlarda bizim hələ obyektə yanğın düşməmişdir. Çox təəssüf ki, qonşu obyekt artıq yanırdı. Güclü külək nəticəsində yuxarı hissədən demək olar ki, yanğın baş verdi. Bir anın içində elə bil ki, hamısı başladı yanmağa. Düzdür, yanğında mühafizə idarəsində zəng olundu, o xidmət də gəldi vaxtında. Amma çox təəssüf ki, o vaxta can güclü küləyin nəticəsində başqa obyektlər də başladı yanmağa. Və qısa bir anda bu obyektdə olan 1 milyon yarımlıq əmlak tam şəkildə yandı.
Bəli, yangın artıq tamamilə söndürüldü. İndi isə soyudulma işlərinin son mərhələsidir ki, taxtaş albanlar arasında heç bir qığılcım yangına yenidən səbəb olmaması üçün soyudulma işləri davam edir. Qeyd edək ki, burada artıq texnikaların eyni zamanda canlı qüvvənin də sayında azalma müşahidə olunur. Bununla yanaşı Fövqəladə Hallar Nazirliyinin Əməliyyat İstintaq İdarəsində Cinayət Məcəlləsinin 225.2-ci maddəsi ilə cinayət işinə başlanılıb. Faktla bağlı araşdırmalar davam edir. Ayşən Cümşudova, Çingiz Gəniyev, Səbuhi Vagifoğlu, Kamran Sodiyev, Mirtahir Hüseyni, ASTV Xəbər.